Gəncə Ağır Cinayətlər Məhkəməsində qəsdən sağlamlığa ağır zərər vurmaqda təqsirləndirilən İlyas Hacıyevin cinayət işi üzrə hökm elan edilib. İttihama görə hadisə ötən il Gəncə şəhərində baş verib. İlyas qonşusu və uşaqlıq dostu Adil Dadaşovla kobud zarafat etməsi və təhqiredici ifadələr işlətməsi səbəbindən mübahisə edib. Mübahisə zamanı o küçədə su arxının kənarında olan taxta parçasını götürərək Adilin bel və kürək nahiyəsinə 2 dəfə zərbə endirib. Məhkəmə tibbi ekspertizasına əsasən zərər çəkmiş qarın boşluğunun qapalı küt travması, daxili qanaxma, dalağın cırılması və hematoma kimi həyat üçün təhlükəli ağır xəsarətlər alıb. İlyas məhkəmədə təqsirini etiraf edib. O bildirib ki, yaxın qohumunun vəfatı səbəbindən psixoloji cəhətdən gərgin olub və Adilin zarafatı xətrinə dəyib. Onun sözlərinə görə məqsədi dostunu bu tip zarafatlardan çəkindirmək olub. Təqsirləndirilən şəxs hadisədən sonra Adilə kömək etdiyini, sonradan könüllü şəkildə polisə gəldiyini bildirib. O həmçinin zərər çəkmişlə barışdıqlarını, dəymiş maddi ziyanın tam ödənildiyini və əməlindən peşman olduğunu deyib. Məhkəmə onu 2 il 9 ay 9 gün müddətinə azadlıqdan məhrum edib və o məhkəmə zalında həbs olunub. Qeyd edək ki, adlar və soyadlar şərtidir.